Elvin bəy artıq bizi xəttə gözləyir deyirlər. Salam, sabahınız xeyir olsun Elvin bəy. Salam. Ailə biznesi məsələsindən danışırıq və ümumiyyətlə bunu öyrənmək istəyirəm. Ailə biznesi qurmaq istəyənlərə Asan Abad mərkəzindən hansı xidmətlər göstərilir, hansı təkliflər var? Deməli, bugün Abad mərkəzlərinə müraciət edən vətəndaşlarımıza Abad tərəfindən biznes planlaşdırma, hüquqi yardım, maliyyə mühasibat, marketing, branding və dizayn, logistika və satışın təşkil kimi xidmətlər göstərilir. Yaxşı, bəs əsasən hansı sahələr və hansı ailələrə çalışanlara yardım göstərilir? Abad əsasən öz fəaliyyətini hazırda pilot layihə çərçivəsində, iki prioritet istiqamət üzərində qurub. Bu, dekorativ tətbiqi xalq sənətkarlığı və ərzaq məhsullarının istehsalı ilə məşğul olan ailələrin dəstəkləməsidir. Sənətkarlıq və ərzaq məhsulu üzrə biz pilot layihə çərçivəsində Balakən və Masallı, dekorativ tətbiqi xalq sənətkarlığı üzrə isə bütün ölkə ərazisində müraciət edən vətəndaşlarımıza müvafiq dəstək göstəririk. Aha, bəs istehsal olunan məhsulun bazara çıxarılmasına necə köməklik göstərirmi? Bugünləri abadçı ailələr tərəfindən istehsal olunan məhsullar, ərzaq məhsulları böyük supermarket şəbəkəsindən çıxarılır. Digər tərəfdən dekorativ tətbiqi xalq sənətkarlığı ilə məşğul olan ailələrin əlişlərinin satışın təşkili üçün bizim İçəri şəhər ərazisində, Heydərli Beynəlxalq Hava Limanı ərazisində, Bakı Dəmir Yolu Bağlanı ərazisində və Şamaxının Dəmirçi kəndində Abadın sərgi satış mərkəzləri fəaliyyət göstərir və burada bizim abadçı sənətkarların əlişləri təqdim olunur. Aha, təşəkkür edirik təşəkkür sizə. Təşəkkür edirik. Elvin Şirinov idi bizimlə telefon bağlantısında Asan Abad Mərkəzinin İctimaiyyətlə Əlaqələr üzrə sektor müdiri.